Aziz tələbələr, izləyicilər, hər birinizi salamlayıram. Mən əvvəlki videolarda olduğu kimi bu gün də ingilis dilində sadə, elementar bir qayda haqqında danışacağam. Çünki yeni öyrənənlərə, təzə başlayanlara və öyrənmək istəyənlərə kömək olmaq lazımdır da. Yəni orta və ya yuxarı səviyyədə olanlar onsuz da bilirlər. Əlbəttə bu qaydalar onlar üçün də təkrar olacaq. Bu gün mən sizə do you və are you haqqındakı fərqlə bağlı danışacağam. Bunları yəqin ki bilirsiniz, çox adam bunları qarışdırır. Danışanda bunları yəni bir çoxlarınız səhv işlədirsiniz. Hətta ingilis dilində danışan belə, yəni nəinki təzə başlayan, orta səviyyədə danışan da bəzən bunları qarışdırır. Məsəl üçün are you harda gəldi, are you harda gəldi, do you. Əsas odur ki elə özümü yola verirəm, yəni başa düşsünlər, amma təbii o iş deyil də. Yəni bunu yaxşı öyrənmək lazımdır. Yoldaşlar, do you və are you nədir bunlar? Yenə də ən sadə, ən rahat dildə izahatımı verməyə çalışacağam. Bacardığım qədər qrammatikaya getməyim, qrammatik izahat verməyim ki, hər kəs başa düşsün. Do you nədir? Do you-dan sonra yoldaşlar, hərəkət bildirir. Hərəkət deyəndə daha doğrusu fail deyilən bir şey var. Yəni düzdür, bacardığım qədər qrammatikaya girmirəm, amma onu mən sizə deməliyim. Fail hərəkət bildirən də var, bildirməyən də var. Yəni nədir fail? Məsələn, getmək, gəlmək, oxumaq, danışmaq, yazmaq, başa düşmək, sevmək, xoşlamaq bildirir. Və yaxud da, yəni fail də hərəkət bildirir bu mənada. Duyudan sonra gəlir fail. Yəni faillə bağlı sual vermək istəyirsinizsə, onda duyudan istifadə edirik. Do you know me? Mən tanıyırsınız. Do you live in Baku? Siz Bakıda yaşayırsınız. Do you speak English? İngiliscə danışırsınız mı? Do you understand me? Məni başa düşürsünüz mü? Do you go there every day? Siz oraya hər gün gedirsiniz. Do you work here? Ümumiyyətlə, yəni çox misal çəkmək olar. Are you isə, are you nədir? Are you isə üç əsas şey bildirir. Sənət peşə, yəni sənət peşə ilə bağlı sual verdikdə, misal üçün, siz dənizçisiniz, görürsünüz, are you seaman? Da mən burada deyə bilmərəm, do you seaman? Yox. Kiminsə sənətin peşəsini soruşursa, mütləq orada do you, are you-dan istifadə edilməlisiniz, üzr istəyirəm, are you? Are you seaman? Are you a doctor? Are you journalist? Are you engineer? Mühəndissiz, jurnalistsiz? Are you shop assistant? Satıcısız və s. Are you-nun ikinci mənası hal vəziyyəti soruşduqda. Yəni, hal vəziyyəti, yəni, necəsiz, daha doğrusu, yaxşısınızmı? Are you okay? Fikir verirsiniz. Are you okay? Are you ready? Hazırsınız mı? Are you hungry? Açsınız mı? Are you tired? Yorğunsunuz mu? Vəsait. Yəni, halımı, vəziyyətimi, are you sick? Are you ill? Xəstəsiniz mi? Fikir versiniz. Və üçüncüsü, yer. Yəni, kiminsə, haradasa və ya kiminsə, daha haradasa olduğunu soruşmaq üçün. Evdəsiniz mi? Fikir versiniz. Are you at home? Are you here? Fikir verirsiniz, ev buradasan mı, evdəsən mi? Bunları duyundan soruşmaq olmaz yoldaşlar. Do you at home? Yox. Do you here? Qətiyyən. Və yaxud da do you engineer? Yox. Bunları yəqin ki, aydın oldu. Bir dənə bir şey əlavə eləyəcəm. Are you həm də davamiyyəti zamanın düzəlməsində istifadə olunur. Yəqin ki, onu da bilirsiniz. Yəni, are you coming? Are you going? Və salam. Yəni, ing artırmaq şərti ilə. Yəni, burada, indi bunu siləcəm. Deməli, burada biz heç vaxtı deyə bilmərik. Are you come? Qətiyyən. Come ümumiyyətlə soruşur. Do you come? O başqa şeydir. Yəni, ümumi zamandır. Are you coming? Are you coming? Mütləq bura ing artırmaları. Are you listening to me? Are you listening? Biraz qarşıq yazıram. Are you listening to me? Siz mənə qulaq asırsınız mı? Fikir verirsiniz. Are you listening to me? Are you coming? Gəlirsiniz mi? Budur, yoldaşlar. Bunun bu tərəfi. Bir də bir şey deyim mən sizə. Bunların işlənməsini dedim. Biz bunu danışanda birdən-birə necə edək? Biz necə bilək ki, mən sualı duyuna verəcəm, yoxsa arıyona? Deməli, Azərbaycan dilində, o ingilisində deyəcəyiniz cümlə var. Təbii ki, onu birinci ağlımızda Azərbaycan dilində fikirləşirik, sonra çeviririk də onu ingilis dilində və dilimizdən çıxardırıq. Həmin o cümlənin, yoldaşlar, sonuncu sözünə fikir vermək lazımdır. Bunun ən gözəl, ən asan, ən optimal yolu budur. Məsələn, tutaq ki, baxın, sadə bir cümlə deyirəm. Siz, ən sadə bir cümlə, siz ingiliscə danışırsınızmı?
İngilizce danışırsınız mı? Danışırsınız mı? Bir görürsünüz. Siz İngilizce danışır... Sonuncu söz. Bakın. Danışırsınız mı? Aa, danışmak. Görürsünüz bu nedir? Danışmaqdır da bu. Danışmaq deməli nəyə verəcəm? Bununla. Do you speak? Görürsünüz. Do you speak English? Da yazmıram onu. Veya siz xaricdə yaşayırsınız. Cümləyə baxın. Siz çoxdandır xaricdə yaşayırsınız. Lap biraz da cümləni böyüdürəm. Siz çoxdandır xaricdə yaşayırsınız. Və yaxud da lap böyütməsən, bacardığım qədər çalışıram ki, biraz sadə olsun ki, hər birinizə aydın olsun. Siz xaricdə yaşayırsınız. Bəzən ağlıma yaxşı cümlələr gəlir, amma çalışıram onu sonraki dərslərə saxlayım ki, dediyim kimi, yavaş-yavaş indi müəyyən müxtəlif şeylər keçəcək. Siz xaricdə yaşayırsınız. Bu cümləni mən necə tərcümə edirəm? Are you-la verim, yoxsa do you-la? O saat cümlənin sonuncu sözünə fikrimi verir. Yaşayırsınız. Yaşayırsınız deməli yaşamaq. Yaşamaq nədir? Live. Və salam. Do you live? Do you live abroad? Fikir verirsiniz. Do you live abroad? Do you not? Are you live deyə bilmərəm. Və ya başqa bir misal. Başqa bir misal. Deyirəm ki, misal olsun. Siz bugün ofistəsiniz. Siz bugün ofistəsinizmi? Və ya bugün işləsinizmi? Mən bunu neylə verim? Duyuna yoxsa arayuna? Ofistəsiniz, amma yer soruşuram axı. Ona görə duyu yox, sualımı verəcəm are you-na. Are you in the office? Gördünüz? Budur, yoldaşlar. Bu qədər danışma planımda olan bu qədər. İnşallah növbəti dərslər başqa müxtəlif qaydalar haqqında məlumat verəcəm. Salamat qalın, sağ olun, hələlik.